Veteranlara verilən 80 manatlıq müavinət artırılsın. Deputatdan xahiş. Müharibə veteranlarına verilən 80 manatlıq müavinətin artırılması istiqamətində addımların atılmasını xahiş edirəm. Unikal xəbər verir ki, bunu Milli Məclisdə bu gün keçirilən iclasında deputat Əli Məsimli deyib. O bildirib ki, dünyada gedən qlobal iqtisadi və geosiyasi prosesdə inflyasiyanın hələ də davam etməsi, sosial proseslərin tənzimlənməsi istiqamətində əlavə vəsaitlə ayrılması vacibdir.